öz doğma stadionumuzda, öz doğma Bakımızda pis hazırlaşmadıq. Rəqibi daha yaxından tanıdıq. Baxmayaraq qalib gəlmişik. Ümumiyyətcə bu komanda çox bacarıqlı müdafiə oynama keyfiyyətləri var. Buna baxmayaraq oyunu ümumi oyuna baxmışıq, analiz eləmişik və istəyirik ki, azarkeşlərimiz üçün baxımlı oyun oynamağa və bilirik, bu oyunun mahiyyəti bizim üçün böyükdür. Qalib gəldiyimiz halda minimum konferans liqasının qrupuna qrupunu təmin eləyəcəyik. Buna görə çox ciddi hazırlaşmışıq və futbolçularımın ümumi hazırlığı pis deyil. Düşünürəm ki, azarkeşlərimiz üçün baxımlı oyun olacaq. Düzünü desəm, hər hansı bir narahatçılığa ehtiyac yoxdur. Çünki bu kollektiv daxili olan bəzi nüanslar var. Bunlar il boyu, bunlara bir rastlaşırıq. Burada yəni çalışırıq ki, onu kiçik bir vaxtda həll etməyə. Burada ola bilər hansısa bir transfer bura aiddir, hansısa bir bəlkə çatışmazlıqlar bura aiddir, hansısa bir hazırlıq, hansı futbolçunun bir tam hazır olunması bura aiddir. Ona görə bunlar il boyu, yəni bunun təcrübəsini, təcrübə mənə deyir, hansı ki 15-16 ildir buradayım. Yəni bunu biz kollektiv daxili həll eləmişik və bunda mən ciddi bir problem görmürəm. Ümumən həmişə çalışmışıq ki, oyuna əlimizdə olan şansdan maksimum istifadə etməyə ki, hər şey qaydasında olsun. Belə, bizim üçün belə deyək, yəni problem olan həmişə rəqib olur. Yəni rəqib əgər bizim düşündüyümüzdən əlavə nəsə bir yenilik meydanda eləyibsə, nəsə bizə bir sürpriz eləyibsə, bizim üçün problem olur və belə başqa ciddi problem görməmiş olur. İlk olaraq nə olur olsun, əlimizdə olan heyətlə biz bunlara hazır olmalıyıq. Yəni, əgər problemi çözmək istəyiriksə, bir buna hazır olmalıyıq. Amma bir məşqçi kimi mən gələn komandaya bir minimum iki futbolçu da əlavə olunsun heyətə. Çünki bunun il boyu bunun zədəsi var, il boyu bunun kartı var. Çünki bizim nəticələrimiz elədir ki, bizim hər oyun bizim üçün çox vacib, çox önəmlidir. Çünki hər cəbhədə biz ən yuxarı nəticələri əldə etmək üçün mübarizə aparırıq. Buna görə il boyu heyətin optimal olması çox vacibdir. Və buna görə istərdim ki, minimum iki oyunçu komandamızı dəvət etməyə və bu yöndə iş də gedir. Mövqələr orta xəttdə də bir oyunçu istəyirəm, əlbəttə ki, və hücum xəttdə də minimum bir oyunçu istəyirəm. Ən əsas bu xəttlərə və qalan da əgər bizim düşündüyümüzdən ola bilər daha yaxşı bir variant olsun, belə olduğu halda mövqəsindən asılı olmayaraq, yəni həmin transfer etməyə biz hazırıq. İlk olaraq həmişə istəmişik ki, əlbəttə ki, əlimizdə olan heyəti qoruyub saxlamağa. İkinci, bu il biraz fərqli hazırlaşdıq, çünki vaxtımız daha çox oldu və daha rahat hazırlaşa bildik. Bilirsiniz, ikinci oyundan, yəni ikinci etapdan başladıq, turnirə qoşulduq. Buna görə biraz komandada, əlaxüsus futbolçularda biraz psixoloji, belə deyək, rahatçılıq oldu, hansı ki, gərginlik bir qədər olmadı, istirahətə vaxtları çıxılmasa bir 3 gün, 4 gün daha artıq oldu. Buna görə elə ilk hazırlıq proqramımızı da Bakıda keçirdik və onlar üçün daha da belə rahat oldu, hansı ki, hamı öz evində, öz ailəsi ilə, yaxınları ilə. Və buna görə mən dəfələr demişəm ki, fiziki hazırlığını komandanın həmişə yaxşılaşdırmaq olar, amma psixoloji hazırlığını, bunu hazırlamaq çox çətindir. Mən narahat edən amillərdən ən böyükü də, ən birincisi də budur. Çünki futbolçu beyni gərgin olduqda,
beyni yorğun olduqda o daha tez yorulur. Buna görə bu il biraz fərqli oldu, belə bir şans düşdü əlimizə və bunun da mənə gəlir ki, hazırlıqda bunu futbolçularda hiss etdim ki, daha rahat, daha sərbəst, daha da maksimum verərək hazırlaşa bilirdilər. Ola bilər buna görə öz razılığımı bildirmişəm, gördüyümü demişəm. İlk olaraq hər birinə uğurlar arzulayıram və sonra təşəkkür edirəm hər birinə ki, yaxşı, görünür, yaxşı hazırlıq keçiblər hər bir klubumuz. Sadəcə Sumqayıt məğlub oldu, bu da demək olar ki, məğlub səbəblərdən, hansı ki, hesabda öndə olarkən qırmızı kart aldılar. Amma cavab oyununda inanıram ki, Samir komandanı daha da toparlaya biləcək və yaxşı nəticə üçün ən düzünü edəcək və inamım da böyükdür və digər komandamız həm Zirə, həm sabah təkcə nəticə ümumiyyətlə yaxşı oyunla qalib gəldilər və ən sevindirici hal bu oldu və bu ümumiyyətlə yaxşı oyunla qalib gəldikdə ümumiyyətlə həm klub rəhbərliyinə, həm məşqlər heyətinə, həm futbolçuya bu daha əlavə bir inan verir, əlavə bir stimul verir və hər iki komanda yaxşı oyunla qalib gəldi və ümidlərimiz böyükdür. Onlara uğurlar arzulayıram, dualarımız onlarla, çünki hər bir qalibiyyət ümumiyyətcə həm Azərbaycan futbolunun daha da tanınması deməkdir, hər bir qalibiyyət Azərbaycan futbolunda reytingin daha yuxarı olması deməkdir və belə gözləyirik hər birindən və əlaxüsus əlbəttə ki, bütün fikirlərim öz komandamdadır və biz çalışırıq ki, daha qalibiyyətlərin sayı daha da çox olsun. Bəzən görürsən, çox komandaların da belə şikayət etdiyi yer həmin mövqe olur. Çünki ola bilər yaxşı qapçı olsun, ola bilər hansısa bir komandada onun oyunu daha yaxşı alınsın, amma bəzi komandalarda görürsən, oyunu alınmır. Eləcə də oyuncuların, bəzi oyuncuların. Amma ümumi duruma gəldikdə, bilirsə elə bir iki gün içində transfer oldu, hansı ki, danışıqlar getdi, çünki bəzi səbəblərə görə. Ümumi durumu deməzdim, tam hazırdır hələ, hələ biraz vaxt lazım olacaq. Ümumən, yəni hamının tanıdığı, yəni futbolçuların həm bir yerdə oynadığı, həm dostluq münasibəti olan, məncə belə ümumən hamının, necə deyim, ona qarşı münasibəti yaxşıdır, ümumiyyətlə, adaptasiya ehtiyacı yoxdur, keçməyə vaxta ehtiyacı yoxdur. Belə hər şey normal qaydasında inşallah qarşıda ki, oyunlarda, qarşıdakı günlərdə uğurlar arzulamaqda. Amma bizdə belə bir məlumat yoxdur, yəni bizim oyunçudur. Belə heyətdə də görürsünüz ki, cəmi 20 futbolçumuz var hal-hazırda. Bizim hansısa bir futbolçunu göndərmə fikrimiz yoxdur hal-hazırda. Düzün desəm, bu dəfə baxmışam biraz. Yəni, dediyin səbəbə görə oyuna biraz baxmışam. Ümumi belə məlumat götürmüşəm özüm üçün. Hal-hazırda hədəf budur. O olmasa Avropa Liqası qrupuna düşmək. Belə qarşıda yəni məlum olacaq ümumi nəticələr. Amma ümumən hədəfimiz yəni həmişə maksimal olmaq. Transfer etmək get-gedə daha da çətinləşir. Çox çətinləşir ümumiyyətcə və həqiqətən də biz həmişə istəmişik ki, yanlış bir transfer etməyək, amma bu mümkünsüzdür. Ümumiyyətcə, Avropa futbolunda, böyük klublarda 30% hətta deyərdim transfer uğurlu alınırsa, onlar bunu bir uduş kimi qəbul edirlər və 50% yəni fantastik. Ona görə biz çalışırıq ki, bizə 30-50% yəni bizə zərər vura bilər, çünki biz hələ o səviyyədəki klublar deyilik. O imkanlarımız yoxdur ki, bizim biz oyunçu transferi səhv etsək də onu nəyiniz kompensir etməyə. Amma hər bir halda biz yəni axtarışdayıq, ümumiyyətcə axtarışdayıq və çox oyuncuların danışıqlarımız oldu və bəziləri gəlmək istəmədi, bəziləri ümumiyyətcə bu dəqiqə hansı futbolçunu dindirsən, daha çox Avropanı düşünürlər.
potensiallı, qabiliyyətli olan futbolçularımız daha çox Avropanı düşünürlər. Buna görə biz əl çəkmirik axtarışdan, daima danışıqlarımız gedir və hal-hazırda da bir neçə futbolçu ilə bizim ümumiyyətcə belə klub tərəfindən danışıqlar gedir və etmək istəyirik minimum 1-2 futbolçu transfer etmək istəyirik, hələ biraz vaxtımız var, nə dərəcədə alınacaq bilmirik, amma elə mən ilin əvvəlində, keçən ilin sonunda demişdim ki, minimum biz əlimizdə 10 futbolçular qorub saxlamaqdır bizim hədəfimiz. Onda biz transferləri etmək üçün tələsmə edə bilərik. Və belə də oldu. Sağ olsun, həm klub rəhbərliyi, həm futbolçular yaxşı bir anlaşma oldu bir-birlərinin arasında. Və belə, amma etmək fikrindəyik. İnşallah xeyirlisi. Gedişətə uyğun yox, biz hal-hazırda qapçı axtarışındayıq. Belə baxdığımız qapçılar var, hətta 2 gün əvvəl bir qapçı belə deyək, alınmaq üzrə idi, sonda alınmadı. Ümumən belə biz düşündüyümüz qapçını əldə edə bilsək, yəni onu mütləq biz götürmək istəyirik. Belə turnirlər çox vacibdir. Yəni, niyə? Çünki bir, əlbəttə ki, yəni, hamı bilməlidir ki, biz nə üçün Azərbaycan çempionatında oynayırıq. Yəni, nəsə əldə eləmək üçün. Yəni, əlbəttə ki, belə turnirlərdə iştirak eləmək üçün. İkincisi, ümumiyyətcə, belə turnirlər böyük bir təcrübə qazandırır hamıya. Həm klub olaraq, həm rəhbərlik olaraq, həm futbolçu olaraq, hamıya böyük təcrübə qazandırır və qalibiyyətlər əlbəttə ki, böyük inam yaradır. Və belə olduğu halda, azarkeş sayı çoxalır, futbol daha sevilir, futbolçu daha sevilir, məşqi yev, ümumiyyətcə fikirlər tam başqa olur və bunların olması çox var. Və belə də olduqda istərsəməz cəmiyyətdə rəqabət böyüyür, çoxalır və əgər çempionatın daha da maraqlı keçməsini istəyiriksə, mütləq belə turnirlərdə iştirak edib və hansısa qalibiyyətlə əldə etmək çox vacibdir. Əlbəttə, qruplara düşmək, yəni, hər bir klubuza bunu arzulayıram. Çünki həm təcrübə baxımından məşqçilərə, futbolçulara o dözümlülük, o ümumiyyətcə başqa bir rejimdə çalışmaq, işləmək yəni, böyük bir fayda verəcək gələcəkdə. Çünki öz çempionatımızda deyək ki, 7 gündən, 8 gündən, 6 gündən bir oyun oynayırsan, amma o turnirdə iştirak edəndən sonra rejim daima dəyişir. Və bu istərsəməz, biz məşqləri daha da çox işləməyə məcbur eləyir, həm düşünməyə məcbur eləyir və həm səhv addım atmamağa bizi məcbur eləyir. Və ümumən belə böyük bir faydası var belə turnirlərin. Ona görə hər bir turnirə ciddi yanaşmaq çox vacibdir, çox önəmlidir və bunu məncə təkcə məşqçi, futbolçu yox, ümumiyyətcə klub rəhbərləri də bunu bilməlidir ki, əgər hansısa bir çatışmazlıq varsa, onu tez aradan qaldırmaq üçün məşqçilərin, futbolçuların komandanın yanında olmalıdırlar, belə məsələlər kimi o çıxmasın. Və belə olduqda əlbəttə ki, bura gələn komandalar, neçə ölkələrin bura komandaları gəlir. Gəlirlər, ümumiyyətcə bizim mədəniyyətimizlə tanış olurlar, ümumiyyətcə bizim, yəni belə baxsan, Azərbaycanımızı daha çox tanıyırlar və bunun tanınması, ümumiyyətcə, xarici arenada da ölkəmiz üçün böyük bir fayda verir. Ona görə mən çox istərdim ki, bizim klublarımızın hamısı qruplarda oynasın, qruplarda iştirak eləsin və hətta bəzən qorxuruq ki, çətin bir qrupa düşürük, güclü komandalara qarşı, heç nə olmaz. Bugün o çətin komandalar 3 ildən, 5 ildən görsə onlara qarşı biz daha inamlı oyun qura bilərik, daha inamlı oyun oynaya bilərik. Ona görə mən çox istərdim ki, bizim bölgələrin mədəniyyətini tanısınlar, bizim çox, məsələn, maraqlı, belə, hamımız üçün maraqlı olan bir bölgələrimiz var, Gəncə olsun, Tovuz olsun, digər rayonlarımız, şəhərlərimiz olsun, hansı ki, yəni, ayrıca kəndləri götürək, elə, Zirə olsun, Zirənin öz bir, belə, maraqlı bir tarixi var, ümumiyyətcə, mədəniyyəti var, ümumiyyətcə, hamısını, Bakının da hiç danışılası deyil, ümumiyyətcə, Bakı və Sabah bəlkə elə Ağdamda oynadıq, bəlkə elə başqa şəhərlərdə oynadıq. Ümumiyyətcə, belə olsa, mən buna çox sevinərəm.
Ona görə yəni rəqabət elə burdan təməli burdan başlasa daha yaxşı olar rəqabətin. Qeyri-adi bir başqa bir fikir düşüncü görmürəm burada. Çünki ola bilər ümumiyyətlə belə klublar bəzən biz də hansısa bir futbolçuya baxanda görürsən onun ümumi təcrübəsinə baxırıq ki o çempionluq adını qazanıbmı və yaxud qruplarda iştirak eləyibmi, o turnirin çəkisini bilirmi, ümumiyyətlə belə biz bəzən maraqlanırıq bundan və yaxud görürsən ki daha heç iştirak etməyən futbolçu görürsən ona üstünlük veririk ki daha belə deyək ac olsun, daha da yəni onları əldə eləmək daha çox çalışsın. Belə fərqli fikirlər söyləmək olar, amma yəni ümumən aşağı yuxarı biz eyni səviyyədə komandalar. Yəni onların da ola bilər ki gedib hansısa bir Avropanın tanınmış klubundan futbolçu götürməyə imkanları bir o qədər yoxdur. Amma belə deyək, maddiyyat tərəfdən bizi üstələməyə gücləri çatır. Ona görə ola bilər bunu bu cür adımı atırlar, amma ümumən belə yəni, normal bir gedişatlardır. Çünki biz də bəzi klublardan oyuncular götürmüşük o vaxtı. Səhv etmirəmsə, Çumbinyələ, Olimpiakosun oyuncusu deyəsən oradan götürmüşdük və bir neçə elə Yankovic məsələn o klublarda oynamışdı. Ümumən belə Michel, mən belə də bəli, yəni oyuncular var. İmkan da dərəcəsində məncə. Yəni, hər şey maddiyyata bağlıdır məncə. Son vaxtlar ümumiyyətcə, yəni çox komandalar olub ki, elə bu kartlara görə demək olar ki, nəticəni əldən verib. Ümumiyyətcə, yəni görünən olur ki, daha çox o barədə futbolçudan diskussiya olmalıdır, daha çox danışılmalıdır, daha çox qaydalar futbolçuya çatdırılmalıdır və futbolçunu qısa olaraq daha düzgün oyuna motivasiya eləmək lazımdır və yenə də hər bir tələb elə futbolçunun üzərinə düşür, ondan tələb olunur ki, özünü düzgün idarə etməlidir meydanda, çünki biz nə qədər burada məsləhətlərimizi versək də, biz nə qədər ona qayda qanun başı salsaq da, amma yerinə yetirən yəni futbolçudur. Ona görə məncə məsuliyyətli olmalıdır hamısı. Elə bütün elə öz komandanın futbolçuları, digər komandanın futbolçuları. Çünki şans bəzən bir dəfə olur. Əlinə bu şans çıxır, bundan maksimum istifadə etmək lazımdır ki, rəqib səni sayda üstələyə bilməsin. Ola bilər oyunda üstələsin, amma və plus say da bunun üzərinə gəlsə, bu böyük bir üstünlük olur rəqib üçün. Yəni, ən belə son vaxtlar ümumiyyətcə ən vacib elementlərdən biridir ki, ümumiyyətcə bunun üzərində çox dayanılmalıdır. Çünki hakimlərin fikirləri fərqlidir. Çünki niyə? Nizamnamə var. Elə hakimlər var ki, elə nizamnaməyə uyğun gedirlər, amma elələri də var ki, daha təcrübəli olanlar bəzən bilirlər ki, bu mübarizə oynayır futbol, hansı ki, bəzən qırmızı vermək də var, bəzən sarı ilə tamamlayırlar və çox dərinə getmirlər. Çünki orada oyun epizodları var, hansı ki, bir var bilərəkdən, bir var bilməyərəkdən. Yəni, orada saniyələrdir ki, oyuncu, qarşındakı oyuncu səni üstələyir. Topsu səni üstələyir, hə, bu da gətirib görsən hansı bir karta çıxarır. Ona görə məncə elə necə ki oyuna taktiki hazırlaşırsan, rəqibi tanış, rəqibin daha yaxını tanıyırsan, eləcə də elə o kart məsələsi o ən yuxarı üçlükdə olası elementdir ki, ona da hazır olmalısan, futbolçu hazır olmalıdır.